Gəlin 971 çıxılsın, 659 ifadəsini hesablayaq. Burada təklik mərtəbəsində 1-dən 9-a necə çıxacaq? Hesablamaq üçün qruplaşdırmadan istifadə edəcəyik. Burada təklik mərtəbəsinə onluq vermək lazımdır. Daha yaxşı başa düşmək üçün bu iki ədədi parçalayaq. Yüzlük mərtəbəsindəki 9, 900-ü, onluq mərtəbəsindəki 7, 70-i, təklik mərtəbəsindəki 1 isə 1-i göstərir. Burada 6, 600-ü, 5, 50-ni, 9 isə sadəcə 9-u göstərir. Gəlin bu iki ədədə çıxaq. Burada 600 üstə gəl 50 üstə gəl 9-u və ya əvvəlcə 600-ü, sonra 50-ni, daha sonra 9-u çıxmalıyıq. Gəlin baxaq. Bu eyni misaldır. Sadəcə biraz fərqli yazılıb. Sual eynidir. Böyük ədəddən kiçik ədədi necə çıxa bilərik? Həll etmək üçün qiyməti bir mərtəbədən götürüb digərinə verəcəyik. Burada 70 var. Buradan 10 götürsək, 60 qalacaq. Bu, onu təklik mərtəbəsinə versək, yəni 1 əlavə etsək nə alarıq? Burada 11 alınacaq. Ədədin ümumi qiymətini dəyişmədi. 971-i 900 üstə gəl 60 üstə gəl 11 kimi yazdıq. Bu, hələ də 971-ə bərabərdir. İndi isə çıxaq. 11 çıxılsın 9, 2 edir. 60 çıxılsın 50, 10 edir. 900 çıxılsın 600 isə 300 edir. Çıxdıqda 300 üstə gəl 10 üstə gəl 2, yəni 312 alırıq. Gəlin bunu burada mərtəbə toplananlarının cəmi şəklində yazmadan yazaq. Bəs 1-dən 9-u necə çıxacaq? Onluq mərtəbəsindən 10 götürüb qruplaşdıraq. Onluq mərtəbəsindən 1 dənə onluq götürsək, burada 6 onluq qalacaq. Onu da təklik mərtəbəsinə verəcəyik. Bu da 10 üstə gəl 1, yəni 11 edir. İndi isə çıxaq. 11 çıxılsın 9, 2, 6 çıxılsın 5, 1, 9 çıxılsın 6 isə 3 edir. Beləliklə cavab 312-dir.